biz proqram çərçivəsində vətəndaşların yerli idarəetmə bilik və bacarıqlarının artırması adlı təlim üçün Xaçmaz'a getmişdik. 2 günlük təlim orada biz keçməyə planlaşdırırdıq. Bununla bağlı əvvəlcədən təlimi keçirəcəyi yerlə, yəni sahil otelinlə, oranın rəhbərliyi sahib müəllimlə, əvvəlcədən bizim günlərdən əvvəlcədən razılaşmamız olmuşdu, danışıqlar aparmışdıq. Və səhər-səhər biz təlimimizə başladığımız zaman artıq belə deyə, 1 saat keçmişdi, proses gedirdi təlim zamanı. Və birdən polislər basqın elədi, özlərini təqdim etmədən bizi təlim, həmin hansı ki təlim keçirilirdi oteldə, oradan bizi çıxartdılar. Məcbur olduq, orada icma mərkəzi var, ora keçdik, oradan bizə dəvət elədilər ki, siz gələ bilərsiniz burada və burada heç kəsə bir problem yarada bilməz, maneçilik törədə bilməz. Biz ora getdik, amma buna baxmayaraq polis BD-də konkret onlara biz belə başa düşdük ki, tapşırmışdı ki, nə olursa olsun bizə heç cürə imkan verilməsin ki, biz tədbirimizi keçirdək. Bizə yaxınlaşan polislərin heç biri, yəni polis geyimində deyildilər, xidməti geyimində deyildilər. Hamısı mülki geyimdə idilər. Oradan da bizi çıxartmaq istədilər. Lakin biz orada belə deyildi, biraz necə deyərlər, sözlə mübarizə apardıq ki, biz buradan çıxa bilmərik. Sizin ixtiyarınız çatmır ki, gəlib biz buradan çıxardasınız. Ən azından ona görə ki, siz özünüzü polis kimi təqdim edirsiniz, amma sizin polis olmanızı təsdiq edən heç bir belə deyə sənət yoxdur. Buna baxmayaraq polis belə deyə təkid edir ki, biz oradan çıxaq və gördü ki, biz çıxmırıq oradan. Binanın rəhbərliyini çağırdı, çağırtdırdı ora. Onların təsirini artıq biz oradan çıxartmaq istədilər. Amma buna baxmayaraq biz yenə belə deyə sözümüzə durduq ki, biz çıxmayacağıq buradan. Əsassızdır sizin buradan bizi çıxartmağınız. Bu zaman artıq sonradan artıq mən bilmişdim ki, o cinayət axtarış şöbəsinin rəisidir, amil adlı şəxsdir. Mənə zor güc tətbiq elədi, məni güclə oradan çıxartmaq istədi. Təbii ki, orada müəyyən qədər iştirakçılar var idi, onların hamısını çıxartdı. Amma məni çıxarda bilmirdi, artıq sözlə məni çıxarda bilmədiyinə görə mənə güc tətbiq elədi və bizi apardılar bölməyə. Yəni Xaçmaz şəhər polis şöbəsində belə deyildi, apardılar ora. Orada da artıq biz neçə saat orada qaldıq, orada dəfələr bizə orada belə deyildi, yaxşı münasibət göstərmədilər, mənim orada vəziyyətim orada pisləşmişdi artıq belə deyildi, mənə dəyən zərbələrin nəticəsində artıq ağrılarım güclənirdi. Axırda məcbur olub özüm həkimə zəng elədim, Xaçmaz şəhər belə deyildi, təcili tibbi yardım şöbəsinə. Orada mənə dedilər ki, biz aşağıdayıq, amma polis bizi yuxarı buraxmır. Ona görə də siz oradan polisə deyin, bizə icazə versinlər, biz oradan çıxaq. Amma belə deyək də, həkim də gəlmədi, artıq Günay xanımla, digər təlimçi ilə izahat yarımçıq alınandan sonra xəbər gəldi ki, bizi artıq aparırlar prokuraturaya. Prokuraturadan da baş prokuror dedi ki, biz heç bir burada cinayət prokuraturalıq heç bir şey yoxdur. Sadəcə siz gedin, nə şikayətiniz varsa, nə belə deyək də, sözünüz varsa gedin onu polisə izahatınızı yazın, izahatınız alınsın və ondan sonra buraxılın. İnsanları maarifləndirici bir tədbirlərin qarşısını almağa yönələn bir fəaliyyət həyata keçirir. Bunu qınayırıq və bununla bağlı biz bəyanat, deməli, bəyanatı yaymışıq. Bəyanatda da qeyd eləmişik ki, seçkilərə bir az qalmış bir müddətdə seçkilərin müşahidəsində məşğul olan, demokratiyanın tədrisində məşğul olan bir təşkilata qarşı belə bir kampaniya həyata keçmək, onun nümayəndələrinin tədbirini pozmaq və təzyiq göstərmək yol verilməz bir haldır. Bu məsələ ilə bağlı beynəlxalq təşkilatların da bir dəstəyi oldu dünənki hadisə ilə bağlı. Yəqin ki, növbəti tədbirlərimizi keçirməyə nail olacağıq Xaçmazda. Digər səfirliklər də, Amerika səfirliyi və digər səfirliklər də reaksiya verdilər və prosesi daim diqqətdə saxladılar. Hazırlaşırıq ki, bir qrup qeyri-hökumət təşkilatları ümumilikdə bir bəyanatla çıxış eləyək və hadisənin törədənlərlə cəzalandırılmasından bağlı, ümumilikdə vətəndaş cəmiyyətinə son günlər olan bir baskılarla bağlı, bildiyiniz kimi qanunvericilikdə də dəyişikliklər eləyib, vətəndaş cəmiyyətinin QHT-lərin fəaliyyətini məhdudlaşdırmaq istəyirlər. Hakimiyyət ən azı heç olmasa prezident seçkiləri öncəsi vəziyyətin bu qədər belə deyək də qəlizləşdirməsinə doğru addımlar atmasın. Bu hadisə ilə bağlı belə hansısa dövlət qurumları müraciət eləmişsiniz? Bəli, biz həmən Ombudsman aparatına, Daxili İşlər Nazirliyinə müraciət elədik və hadisə ilə bağlı əməkdaşlarımızın təzyiqə məruz qalmasına bağlı məlumat verdik. Onların cavabı sadəcə olaraq Daxili İşlər Naziri məlumat yaydı və bildirir ki, biz orada yəni çox gülməli bir arqumentdir ki, otelə gedib heç bir xəbər vermədən girmişik, orada qalmışıq, tədbir keçmişik. Təəssüf ki, bunu kimə desən inandırıcı görünməz ki, hər hansı bir oteldə gedib otel yiyəsinin icazəsi olmadan tədbir keçirəsən və bir saat yarımdan sonra bu polisə şikayət eləyək ki, burada qanunsuz tədbir keçirlər. Gecə də orada qalıbdır bizim əməkdaşlar. Belə bir açıqlama yaydılar ki,
yəni hadisə belə olub, bizim əməkdaşlar polisə müqavimət göstərir. Təbii ki, bu doğru deyil idi və polis orada polis formasında olmayıb. Bizim polis mülki formada olubdu və bizim əməkdaşlar da onların polis və kim olduğunu necə araşdıra bilərdi ki? Və hücum eləyiblər qəfildən təlim keçilən yerə, təlimçilərimizə təhqir eləyiblər. Burada təlimçimizin birini yıxıblar yerə, dizindən vurublar qarına və ayaqlarına. Yəni belə hallar olubdu. Polis təhkidin olaraq yəqin ki, Xaçmazdan göndərilən məlumat əsasında Daxili İşlər Naziri belə bir məlumat hazırlayıb yayıbdır. İndi tədqiqat gedir və biz də çalışacağıq ki, tədqiqat doğru aparılsın. Biz gedirik 5-6 nəfər rayonda kimlərlə görüşürüksə, təlim keçiriksə, maarifləndirici bir kampaniya həyata keçiriksə, ondan ötəri hər hansı bir icra hakimiyyətinə, polisə, prokurorluğa hər dəfə gedib məlumat verəsi deyil. Ümumiyyətlə, Azərbaycan idarə etmə orqanları, Azərbaycan hökuməti açıq müzakirələrə hazır deyil, buna siyasi iradəsi çatmır və çalışır ki, vətəndaşlarla qeyri-hökumət təşkilatları arasında əlaqələr sıxlaşmasın, bunun qarşısını alsınlar, vətəndaşlar maariflənməsin, öz hüquqlarını bilməsinlər və təbii ki, bunu da qarşısını almaq yolları yalnız polisdir.